Axşam bundan nəfəs alırsan. Səhərdən axşama dinləyəm, olursan. Muhammed, sən danışdın, mən dinlədim. İndi gəl otur, mən danışım, sən dinlə. İlk növbədə insanın imanı güclü olmalıdır. İmanı güclü olan insan həmişə qalib gəlir. Qardaş, elə bilərsən qazandıqların sənindir. Yox, onların hamısı Allaha məxsusdur. Bütün namaz qılan insanlar Allahla həmşərfət edir. Namaz insana ruh bir şəhər qazandırır. İnsanı rahatlandırır. Pisliklərdən qoruyur. Məryəm, sən elə danışdın ki, artıq mən də namaz almaq istədim. Demək ki, Allah sənə imanı sevdirdi və qəlbində gözəlləşdirdi. Bu sənə bir Allahın hədiyyəsidir. Əziz qardaşım,